ATV xəbərə baxırsınız. Bakıda cibgirliklə məşğul olan şəxs saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsi və Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qadının cibindən mobil telefonunu oğurlamaqda şübhəli bilinən Göyçay rayon sakini əvvəllər 6 dəfə məhkum olmuş Rövşən İsmayılov yaxalanıb. Aparılmış əməliyyat tədbirləri ilə onun paytaxt sakini Rəvan Rzayevin mobil telefonunu və daha bir qadının pul kisəsini oğurladığı da müəyyən edilib. Faktlarla bağlı cinayət işi başlanıb, istintaq əməliyyat tədbirləri davam etdirilir. Rövşən İsmayılovun paytaxt ərazisində digər analoji cinayətlər etdiyi istisna olunmur. Bazarda tanımadığım qadının cibindən telefon götürmüşdü. Üstümə baxış keçirdilər, üstümdən də baxış keçirdim ama Reno markalı telefon çıxdı üstümdən. Ondakı bazardan götürmüşdüm, uğramışdım qadının cibindən bu günləri. Təxminən bir üç gün bundan əvvəl avtobusa minəcəm, bir dənə oğlanın cibindən götürmüşəm.